Cənub bölgəsində istehsal olunan çayın şöhrəti bir vaxtlar o qədər geniş yayılıb ki, hətta Azərbaycan çayının dadı və ətrindən bir çox yerli filmlərdə söz açılıb. Əməkdaşımız Rəhman Məlikov Cənub bölgəsində yerli filmlərimizdən birinin lentə alındığı çay sahəsindən söhbət açacaq. Hazırda olduğumuz bu çay plantasiyası Azərbaycanda ilk salınmış çay sahələrindən biridir. Buranın özəlliyi bununla da bitmir. Belə ki, Azərbaycan ən məşhur filmlərindən biri olan Ulduz filminin müəyyən epizodları da məhz bu çay plantasiyasında lentə alınıb. Bu Azərbaycan çayıdır. Azərbaycan çayı. Çay yarpaqlarını yığmağa başlayanda, əvvəl onun çiçək açan hissəsini ehtiyatla yığırıq. Onun çiçəklərindən hazırlanan çay, əla növ çay hesab olunur. Filmin çay yığımı ilə bağlı əksər epizodları Astaranın Kijəbə qəsəbəsindəki bu çay sahəsində lentə alınıb. Həmin vaxt qəsəbə sakini Tofiq Ramazanovun ailəsi də çay plantasiyasında işlədiyi üçün mütəmadi bura gəlirmiş. Tofiq dayı deyir ki, filmin bir çox səhnələrinin necə çəkildiyinin canlı şahid olub. Demək, bu kino çəkilən dövrdə, kino bu ərazidə çəkildi. Bu ərazidə çəkildi. Demək, biz uşaq olduğumuz üçün biraz yaşlaşıq, yəni kinoya müdaxilə çox elə bilməyək. Biz yolda qaldıq. Biz bax bu yolda qaldıq, ağacların dibində qaldıq, tamaşa elədik. Demək, orada o Sayavuş Aslanın çəkdiyi obraz bax burada çəkildi. Bu ağacın dibində yatmışdı, buradan durdu. Yetər, yəni cəmatla burada çay dərir. Filmdəki çay sahəsi ilə bağlı əksər epizodlarda yerli sakinlər də iştirak ediblər. Deyirlər ki, 30-cu illərdə salınan çay plantasiyası məhsuldarlığına görə bir çox ölkələrə səs salıb. Qabaqcıl çalxoz olub, burada deməli 1700 tona qədər illik çay məhsulu aparıb verərdilər, 1700 ton. Sonra islahatlar aparıldı, safxoz ləv olundu, islahatlar aparıldıqdan sonra deməli, bölündü əhaliyə, 9 sot hər adam başına 9 sot torpaq verildi. Onlar da müəyyən adamlar satıb, müəyyən fermerə verilib, həmin çağlar hal-hazırda da yığılır. Hazırda da Kijəbə qəsəbəsindəki bir əsrə yaxın yaşı olan çay kollarından hər il yüksək məhsul əldə olunur. Yerli çay fabriklərində emal olunan məhsul daxili bazarlarla yanaşı xaricdə də ixrac olunur. Ayfər Nizaməddin qızı Rəhman Məlikov, İTV Xəbər.